Marneoli bazarı ərazisində bir çox açıq yeməkxanalar və şaurma obyektləri mövcuddur. Burada əsasən yeməklər ət məhsullarından hazırlanır. Şaurma hazırlanan obyekt açıq pəncərələrlə avtomobillərin hərəkət etdiyi yolun kənarında yerləşir. Yox, bu lənətimiz başımızda iş görürdü. Müdürüyə problem yaptıqamızda. Biz bir problem aldığımızda var bak. Çoxla bilən. Ben burada bazarda işlerim kalktı, hamı gəlir ilə. Burada alırız. Gəli çox razıyıq. Ayında evə 3 dənə götürürüm. Bazarda eləcə də bir neçə yanaşı yerləşən yeməkxanalar da var. Bu obyektlərin aşbazları bayırda qoyduqları manqaldan istifadə edirlər. Bundan yaranan tüstü isə ətraf mühitin çirklənməsinə səbəb olur. Ərzaqların üzərinə isə bazarın tozu çökür. Bu, bəzi istifadəçiləri heç narahat etmir. Bəziləri isə dəhşətli antisanitariyadan şikayətlənirlər. Yeməkxana sahibləri isə ərzaqlarının tam gigiyenik qaydalara uyğun olduğunu vurğulayırlar. Hər günə həkim yuxulur. Ətimizi. Forma 2 var. Əgər o forma 2 olmasa, bizə yazırlar 1500-lər iştirak. Əti hansı mağazindən götürürük, o mağazindən forma 2 alırıq. Bazardır, da indi tozdur. O tozu hər yerdə var, da hər restoranlarda, nə var da. Ətimiz səmizdir, kullarımız, qavqaşımız, hamısı yuxulanır, harada güyülür, hamısı yuxulanır. Buraya biz tez-tez gəlirik və bunların yeməklərindən də çox-çox razıyıq. Kavaba söz, söhbət yoxdur. Manu rayonuna gələndə bazara buraya hökmən girməliyik. Yox, şükür Allaha buralarda səliqə səhman var, gözəllikdir, yaxşılıqdır, biz razıyıq. Təmizdir, çox güzəl dadlıdır, hər evinə gəlib yemişik, birinci zəfərimizdir. Rahat mı o da, antisanitariyada o bir duru bak. Əlbəttə ki, antisanitariyadır. Biz nəfəs alırıq, hətta yanından ötüb keçmək də mümkün deyil. Tüstüdən göz gözü görmür. Orada oturub necə yemək yeyirlər bilmirəm. Əhali öz sağlamlığının qayğısına qalmır. Belə şərtlər altında necə o yeməkləri yemək olar? Ustad, mən darbisi, raspikrostitun musaqliubad. Qeyd olunan məsələ ilə bağlı Ərzaq Mühafizəsi Xidmətinin nümayəndəsi izahat verdi. Onun sözlərinə görə yeməkxanaların daxili təmizliyinə yeməkxana sahiblərinin özləri diqqət yetirməlidirlər. Marneul də heyvanların kəsilməsi üçün 3 yer var və davamlı şəkildə həmin məkanlar kontrol edilir. Bu obyektlərin üçündə də dövlət nümayəndə qoyub ki, həm heyvanların sağlamlığını, həm də ətin keyfiyyətini yoxlasınlar. Bu ət mağazalarda satılır və həmin yeməkxanalar da oradan alırlar. Bu halda ətin keyfiyyəti yaxşıdır, ancaq yeməkxanaların gigiyenik şərtləri olmazsa buna artıq bazarın rəhbərliyi ilə yanaşı yeməkxana sahibləri nəzarət etməlidirlər. Bununla bağlı Ərzaq Mühafizəsi Xidmətinin hüququ yoxdur ki, onları təmir etməyə və yaxud nəyəsə məcbur etsin. Ancaq daha yaxşı olar ki, hər şey qaydasında olsun. Marneoli bazarı ərazisində yerləşən yeməkxanaların gigiyenik və ya qeyri-gigiyenik olmasının qiymətləndirilməsi və kontrolu aidiyyatı olan hər bir tərəf üçün vacib olmalıdır ki, bu növ problemlər aradan qalxsın.